Xaçmazda magistral yolun üzərində yerləşən körpü uçub, nəticədə avtomobil çaya düşüb. 3 nəfər xəsarət alıb, rayon mərkəzinə gediş-gəliş isə məhdudlaşıb. Xaçmaz şəhəri yaxınlığında Xaçmaz Xudat yolunda Qudyal çayının üzərində yerləşən körpü tamamilə uçularaq yararsız hala düşüb. Körpü uçan zaman üzərində bir avtomobil olub, o da çaya düşüb, nəticədə 3 nəfər xəsarət alıb. Hal-hazırda Xaçmaz Xudat və əks istiqamətdə bu ərazidə avtomobillərin hərəkəti məhdudlaşıb. Xaçmaz rayonuna gəlirdim, evdən, kənddən işə gəlirdim. Körpünün üstünə çatanda körpü birdən-birə uçdu. Uçdu da maşın çıxdım da güclə çıxdım. Tək idim maşın. Tək idim, hə. Üzbəüz gələn maşın düşdü. Göy 06 idi. Arxamda gələn 07 qaldı. Körpünün uçmasına səbəb çayda suyun səviyyəsinin kəskin artması və körpü dayağının uyulmasıdır. Əraziyə Xaçmaz rayon Fövqəladə Hallar Komissiyası və müvafiq dövlət qurumlarının nümayəndələri gəlib. Magistral yolda nəqliyyat vasitələrinin və piyadaların hərəkəti məhdudlaşdırılıb. Hal-hazırda Fövqəladə Hallar Komissiyası və Fövqəladə Hallar Nazirliyinin əməkdaşları ərazidə işləyir. Dəymiş zərərin hesablanması prosesi aparılır və xəsarət dəqiqləşdirilir, körpünün fəsadları aradan qaldırılır. Rayonun 97 yaşayış məntəqəsi bu körpüdən istifadə edirdi Xudat istiqamətində və 98 min əhali həmin istiqamətdə yaşayır. Hadisədə xəsarət alan şəxslər Xaçmaz rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Ərazi Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov da gəlib. O, yeni körpünün tikintisi ilə bağlı göstəriş verib. Yəqin ki, 10 gün müddətinə bərpası yekunlaşar qısa müddətdə. Körpünün qəzalı olması mümkün deyildi. Sellər nəticəsində körpünün su tənzimləyici qurğularında zədə olmuşdu. 2019-cu ildə təmir olunub. O dövrün tələblərinə uyğun tikilib. İndi yeni tələblərə uyğun bərpa eləyərik. Tez bir müddətdə də yenə istismara təhvil verərik. Hazırda hadisə yerinə xüsusi texnikalar və canlı qüvvə cəlb edilib. Ərazidə əlavə təhlükəsizlik tədbirləri görülüb. Emin Vaqifoğlu, Nüşabə Hidayət qızı, Space Xəbər Xaçmaz.